Salam şalar. Köməkçimiz yoruldu, qaçdı bizim əlimizdən. Amma biz yorulmadıq oxumaqdan, yazmaqdan, düzdür. Ona görə mən özüm çəkməliyəm, səsim gəlsə belə. Kimə də mənim səsim təsir eləyirsə, xahiş edirəm bu videoya baxmasın. İndi keçdik riyaziyyat dərsinə. Uşaqlar, biz sizlə cüt və tək ədədləri keçmişik, düzdür. Mənə, lövhənizdən cüt ədədləri yazacaqsınız. Hansılar idi? 2, 0, 2, 4, 10, 12, 100-ə qədər cüt ədədləri ilk yazan 10 nəfər axtarım. Buyurduq. Birdən 100-ə qədər kim yazdı? Əli Hardusun. Küç görüm ora. Alqışlıq Əlini. Əli cüt və tək ədədləri yazdı. İndi gəlin yoxlayaq görək bu 10 nəfərin içində hansı düz yazmışdı. Yoxlayaq. Dayandırıram, vaxt getməsin. Ədədləri qeyd elədik. İndi həmən 10 nəfəri bir də gözdən keçirdim, dəqiqləşdirim. Əli. Əli, afərin. Hamısını düz yazıb. Sevda. Əli Qulu. Bəzilərində 60 yox idi, 42 yox idi, eləsi vardı 50 yazmamışdı. Bir dənə səhv tapdığım üçün, ən düz yazan bunlar olduğu üçün uşaqlar incimin məndən. Mən demişdim ki, düz yazın. Ona görə də 10 nəfərin, 17 uşağın içindən ən tez gətirən 10 nəfər var idi. Amma 10 nəfərin içindən bu 2 nəfər çıxdı. Alqışlayaq. Səhvinizi bildiniz hardadır? Azər. 52-dən sonra 54 yazmalıydın. Eltaç, 52-dən sonra 68 yox, 54, 56, 58, 60, 62, 64, 54 deyil, 58-di, 68-di, yox. Ona görə də diqqətli olun. Oldu uşaqlar? Yazıram bunların nömrələri neçə idi? Əli kömək ilə açıq. Əli, sənin nömrən neçə idi? 6. 7. Sevda, 7. Solaxay yazmalıyam. 1. Bir də Əli Qulu. Keçdik yerimizə. Aferin sizə. Var. İndi isə bunun ardı var. Cüt ədədləri yazdıq, amma tək ədədlər qaldı. Bunu bilirsiniz necə edəcək? 1. Bildim. Amma 2 dəqiqə gözlü löyfədə yazım. Şalar, hazırsınız? Başa salıram. Löyfədə qarışıq yazmışam. Cüt və tək ədədləri. Görürsünüz? Ən tez 5 nəfər kim? Tək ədədləri tapsa, ardıcılıqla necə yazmışam ha? Onu çağıram yanıma. Eşitdiniz? Hazırıq? 3, 2, 1 başladınız. Ancaq tək ədədləri. Uşaqlar, 5 nəfər gətirdi. Amma bu 5 nəfərin içində bilmirəm. Düz yazıblar yoxsa səhv. Gəlin altından xətt çəkək, sonra yoxlayaq. Tək ədədləri seçdik, düzdür. Sayaq görək neçə dənədir. Bu 5 nəfərin içində əgər 16-sını yazıb, artıq yazıb, yaxud da əskik yazıbsa qəbul etməyəcəm. Bu kimlər ki 5 nəfər var idi ha? Onların içində artıq və əskik yazanlar var idi. Cüt ədədlərlə qarışdırmışdılar, inciməsinlər məndən. Qalib kimdir? Sevda neçənci idi? Getdin yerə. Çox sağ ol. Uşaqlar, dərsimiz bitdi. Evə. Xoş istirahətlər, amma dərsimizi unutmayaq. Oldu uşaqlar? Qalanın sabaha.